Salam əziz izləyicilər. Bugünkü qonağımız Bakı Dövlət Universitetinin əməkdaşı Sədaqət xanım David qızıdır. Salam Sədaqət xanım, necəsiniz? Salam, çox sağ olun, yaxşı olasınız, çox sağ olun. Sədaqət xanım, bugün nə haqqındadır şeirimiz? Bilirsiniz, mən müharibənin ən ağır, acılı vaxtlarında qələmin bir hissəsini süngü etdim. Mən də arxa cəbhənin qəhrəmanı oldum. Və gecəli gündüzlü döyüşən, Qarabağda döyüşən əsgərlərimizə şeirlər həsr elədim, poemalar həsr elədim. Bu bizim bir qələm sahibi kimi, bu bizim müqəddəs borcumuz idi, yazmalıydıq. Və qəhrəmanlıqda, vətənpərvərlik ruhda şeirlər həsr olmalı idi. Əslində qalsa, düzdür, hər bir mövzuya müraciət edirik. Mənim yaradıcılığımın əsas hissəsini köklədim Qarabağla bağlı. Qarabağla bağlı poema işlədim, şeirlər işlədim. Yəni, elə bir arxa cəbhənin bir qəhrəmanı, elə bir ki, arxa cəbhənin bir yazarı da mən oldum, bir döyüşçüsü mən oldum. Onlarca şəhid ailələrində şeirlər həsr elədim, onlarca qazilərimizə şeirlər həsr elədim. Əgər bu gün mən evladı şəhid olan anaya azca da olsa şeirimlə təsəlli verirəmsə, nə xoş mənə. Bugün ana mənə minnətdar olur, mənlə görüşür, elə bilirəm ki, oğlum ölməyib, sağdır. Bu kəlmələri deyirsə, bir qələm sahibi kimi əlbəttə mənim üçün çox xoşdur ki, bugün bir anıya, evladı şəhid olan bir anıya təskinli təsəlli verirəmsə şeirlərimdə, bu mənim üçün böyük xoşbəxtlikdir. Ona görə də mən növbəti şeiri, yəni şeirlərimdə qəhrəmanlığı daha çox əks elətdirirəm. Mənim qəhrəmanım, vətənin yolunda qəhrəman oldum. Sizi unutmadı bu el, bu oba. Sizlə xilas oldu gözəl Şuşamız, daim ürəklərdə əbədi qaldınız. Sizinlə fəxr edir bütün el, oba, düşməndən Şuşanı siz geri aldınız. Hər evdə alışdı müqəddəs soba, bu elin, bu yurdun qəhrəmanları, bu odlar yurdunda günəş doğacaq. İgid qəhrəmanlar, cəsur oğullar, adım qəlbimizdə daim ucadır. Vətənin yolunda şəhid oldunuz, məğlub edilməsi məğlub etdiniz. Əbədi eşq olsun qəhrəmanıma, vətən üçün canından keçən oğullar. Yolunuz Şuşadan, Laçından keçdi, döyüşdən qorxmadınız, mübariz oldunuz. Nəhayət Şuşada biz çaldıq zəfər, mənim qəhrəmanım mərd mərdanədir. Cahana sığmadı şücaətiniz. Ey igid oğullar, cəsur oğullar, vətənin yolunda candan keçdiniz. Düşmənin önündə məğrur dayandınız. Düşmənə göstərdin, həddini bilsin. Qarabağ uğrunda candan keçdiniz. Ən yüksək zirvəyə ucaldınız siz. Düşmənə göz dağı göstərdiniz siz. Qəhrəman oğullar, cəsur oğullar. Bilirsiniz, bu vətənpərvərlik mövzularına əlbəttə müraciət etməlidir hər bir qələm sahibi. Hətta mən deyərdim ki, orta məktəb dərsliklərində 90-cı 20 yanvar hadisələri, Qarabağ hadisələri və s. bunlar orta məktəb dərsliyinə 8-ci, 9-cu sinifdən başlamalıdır ki, testə salınmalıdır ki, bizim gələcəyimiz olan gənclər bunları bilsinlər. Bəzən mən bir qələm sahibi kimi öz əsərimdə demək, qəhrəmanımı keşməkeşli yollardan keçirdirəm. Keşməkeşli yollardan. Bəzən qəhrəmanımın azadlığını əlindən alıram. Amma sonra özüm narahat oluram ki, çalışıram qəhrəmanımı çox yollardan keçirdirəm, enişli yoxuşlu yollardan keçirəm ki, mən adicə bir əsərdə qəhrəmanımın azadlığını alıram, çox pis hisslər keçirdirəm və onu keşməkeşli yollardan keçirəndən sonra adi bir kağız üzərində keçirəndən sonra mən bir qələm sahibi kimi rahat oluram. Ona görə də azadlıq gözəl şeydir. Azadlığın qədrini bilməliyik. Məhəmməd Əmin Rəsulzadə deyir ki, bir kərə yüksələn bayraq bir daha elməz. Azadlıq şirin şeydir. Deyir, uğrunda ölən varsa vətəndir. Biz bayrağımızın qədrini bilməliyik. Vətənimizin, xalqımızın, millətimizin, elimizin, obamızın qədrini bilməliyik. Uğrunda ölən varsa vətəndir. Azadlıq şirin şeydir. Bilirsiniz, mühtərəm prezidentimiz İlham Əliyev cənabları sayəsində Qarabağımız işğaldan təmizləndi. Qarabağımız azaddır. Mən bir neçə dəfə Qarabağda olmuşam.
Döyüşən əsgərlərlə görüşmüşəm. Azadlıqdan şirin şey ola bilməz. Deyir ki, hər bir quş da, göydə uçan quş da azad olmaq istəyər. Azadlığımızın qədrini bilməliyik. Dövlətimizin, xalqımızın, millətimizin qədrini bilməliyik. Möhtərəm prezidentimiz İlham Əliyev cənablarının ətrafında sıx birləşməliyik. Allah ona can sağlığı versin ki, bugün Qarabağımızı bizə qaytardı, azadlığımızı bizə qaytardı. Biz vətənimizi sevməliyik, xalqımızı, millətimizi, elimizi sevməliyik, bayrağımızı sevməliyik və bayrağımızı öpüb gözümüz üzərində saxlamalıyıq. Azadlıqdan şirin şey ola bilməz. Vətənimizi sevməliyik, millətimizi sevməliyik, dövlətimizi sevməliyik, dövlətimizin ətrafında sıx birləşməliyik. Mən həmişə qələm sahibi kimi həmişə çalışmışam ki, öz əsərlərimdə daha çox vətənimizi, xalqımızı, millətimizi tərənnüm edim. Mən bir neçə il bundan öncə Parisdəydim, Fransadaydım. Orada da bax, 3 rəngli bayrağımızı mən orada ucaltdım. Orada 3 rəngli bayrağımızı daha da yüksək səviyyəyə ucaltdım və bayrağımızı ürəyimə, sinəmə bastım ki, biz, Azərbaycanımız azaddır, işğaldan azaddır. Azadlıq gözəl şeydir. Hər birimiz qədrini bilməliyik azadlığımızı. Məmməd Əmin Rəsulzadə deyir, bir kərə yüksələn bayraq bir daha enməz. Sizə də minnətdarlığımı bildirirəm. Vaxtınızı mənə sərf etdiniz, gəldiniz. Mən həmişə demişəm, yenə də deyirəm, nə qədər sinəmdə ürəyim döyünür, qələmimlə xalqımın xidmətində dayanacağam. Çox sağ olun. Sizdən də sağ olun.